Salam hörmətli izləyicilər, kanalımızın abunəçiləri. Bəli, bugünləri C Liqada möhtəşəm qarşı durma. Lyon Bakı və onun rəqibi Əmircan Efka. Buyurun, görüşün, öpüşün. Bəli, salamlaşın. Nə var, nə yox deyin bir bizə. Əsas odur ki, salamatçılıq olsun. Futbol oynayaq, bugünlər birbirimizi qırmayaq, dağıtmayaq. Hər şey yaxşı olacaq. Mən də yavaş yavaş yerimi tutdum. Bak, yavaş yavaş yerimi tutdum. Topu verin mərkəzə. Hansı topla oynayasınız, onu da verin mərkəzə. Hansı topla oynayırsa, ondan da... Bəli, maraqlı qarşı durma Z Liqasında. İki maraqlı takım qarşı-qarşıya. Bəli, oyunun fiti verildi və oyun başladı. Lyon Bakı, Əmircan Efka. Bəli, Əmircan uşaqları sarı geyimdə. Lyon komandası qırmızı geyimdədir bugünləri. Komandaların heyəti ilə bağlı bir dübarə məlumat verək sizə. Əmircan komandasının qapısında həmişək kimi canavar, canavar ləqəbli Nazim. Bəli, Nazim də qapıda bugünləri. Mükəmməl, mükəmməl. Bəli, deməli, müdafiədə kimlər var? Həsən mərkəzdə, sağda Hüseyin var. Solda da Aqil, bəli. Üç dənə müdafiəçindəsən bugünləri oynayırlar. Qabaqda da Kananla Nemət, bəli. Bugünləri hücumda tandem təşkil edir iki nəfərə. Lyon komandasının heyəti qapıda Fərrux. Əjdaha Fərrux, bəli, müdafiədə Adil, sağda, solda da Miri. Solda Miri, hücumda da sağda Namik. Solda Bəşir və lap qabaqda Həsən Ağa, bəli. Start heyətlərlə tanış edirik, komanda start heyətlərlə tanış olduz və maraqlı oyuna baxmağa davam edək. Bəli, ilk dəqiqələrdə komandalar bir-birini tanımaq istəyir. Bəli, hələ ilk dəfə də qarşılaşırlar. Bu komandalar birdən ikiyə qarşı-qarşıya gəlməyiblər. Nə bu turnirdə, nə də ki, başqa bir turnirlərdə qarşı-qarşıya gəlməyiblər və ilk dəfədir ki, komandalar görüşür. Həsən ağa, Həsən özü sol, bugünə sağ cinahda da topu aynan aldılar. Bəli, az qala, az qala təhlükə olacaqdır burada. Küçdən zərbə, Aqil başlayacaq. Yox, heç kim toxunmadı topa. Out. Bəli, out Əmircan komandası nə olacaq? Nemət. Yox, çox hündürdə idi. O boyda boyu olan bir şəxs yoxdur Əmircan komandasında. Adil out başlayır. Diaqan abir ötürmə. Həsən yerində verəsən. Mükəmməl oynadı. Adil. Ay, ay, ay. Nakrivat elədilər. Sırazı burada blokladılar Adil. Hələ ki, orta temp görüyor oyunda. Hansısa bir komanda sürətli oyun nümayiş etdirmir. Nazim yerində və Nazim soyuqqanlı bəli. Oynadı burada Hüseyn. Mərkəzə Aqil. Aqil gedir özü. Pasını verdi. Nemət. İyi. Gol, bəli, gol. Nemət. Bəli, Nemət hesabı açır. 1-0, 1-0. Əmircan uşaqları önə keçir bu oyunda. Bəli, 1-0 Əmircan uşaqları önə keçir. Qolunda müəllifi Nemət. Bəli, bravo Nemət. Hesab açıldı, 1-0. Bəşir. Yox, zərbəsi alınmadı Bəşirin. Bildiyiniz kimi Əmircan komandası... Birinci pillədə gedir turnir cədvəlində və mən deyərdim ki, bugünkü oyunda hətta favorit də sayıla bilər. Əlbəttə ki, turnir cədvəlindəki duruma görə. Qəşəb bir pas, Nemət, iyi! Ay, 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 az qala, az qala. Dubl bəli olacaqdı, amma Yüngül Vari bəxti gətirmədi Nemətin. Əmircan komandası ilk pillədə gedir turnir cədvəlində, bəli, liderdir. C Liqasının lideridir Əmircan. Ona görə də... Bugünlərdə ilk qolda Nemətin qolu ona bir sübut idi ki, boş-boşuna orada yer tutmur Əmircan komandası. Adil, zərbəsi. Nazim yerində idi. İyi, Bəşir. Oy, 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 mükəmməl oydu Nazim. Bravo, bravo Nazim, bravo. Adil başlayacaq. Küncdən zərbə olacaq. Arxaya Bəşir. Bəşir gedir. Yox, qapıdan kənara keçir zərbəsi. Bəşir bəyin
və Şir Bəşir deyilər arasında və Şir komandanın adı da deyilər ona uyğun qoymuşuq. Şirlər və Şirlər. Görə Şirlər nə cavab verəcək? İyi, Ağil! Ay, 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 Fərux yerində mükəmməl aydı burada. Az qala ikinci qol gəlirdi. Əmircan komandası yaman, yaman başlayıb, bəli. Əmircan komandası yaman başlayıb. Gördüyünüz kimi, hücum dağınca hücum gəlir. Həsən, autu başladı. Nazim, Ağil. Qəşəb, pas Kənan. Kənan sağdan gələcək, pasını verdi, yemədən yemədi. Ay, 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 mükəmməl bir kombinasiyonu. Amma qole olmadı, qole olmadı. Bəli, bildiyiniz kimi Lyon komandası Coritiba'nın yenən iç takımdır. Yeganə takımdır ki, Coritiba'nı məğlub edə bilib. İndiyə kimi heç bir komanda Coritiba'nı məğlub edə bilməmişdi. Bildiyiniz kimi, Buzovna komandasının, Buzovna komandası çox güclü komandadır. Qabağına keçəni yolur, buraxır bəli. İyi, amma Lyon'dan belə bir şey baş verə bilmədi. Nə sensasiya baş verdi orada. İyi, qəşşədər bə, Nazim, Nazim, mükəmməl bir seyf, mükəmməl bir seyf, Miri, Namik, bə, tal çox var idi burada, Adil, Adil gedir özü, mərkəzə, Adil, yox, topa çatmadı. Biri sağa, Adil, Adil özü, zərbəsi, yox, qapıdan kənara keçdi zərbəsi, hər şey kontrol altındaydı burada, gördüyünüz kimi, Nazim hər şey kontrol altında saxlayıb, heç kim yoxdur burada, sağ çox var idi, 2, bəli, follar 2 oldu, Fərux, sol cinaha, Həsən, Həsən gedir özü, sürət yığır qabanı, Hüseyin var, yaxşı oynadı Hüseyin, bravo. Bravo komandan, kapitanı Hüseyin. Həsən. Altdan başlayıb, Əşin oynadı Həsən, bir daha Həsən, iyi. Ay, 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 Adil. Az qala, az qala hesab bərabərləşəcəkdi, amma mümkün olmadı. Mümkün olmadı, Nazim. Həsənlə başladılar və sırası Hüseyin. Sağ cinahla, Kənan. Və top çıxıb. Amik, Miri, mərkəz doğru, Həsən, yaşayan oynadılar və sol cinahına gedəcək Amik, baxır, arxaya Miri ilə, Miri, arxaya Fərruxla oynadı və qapçını qoşdular, mərkəzə Həsən, topa çatdı amma, ram edəmədi topu, Neymət, mərkəzə Kənan, özü, çəksə vuracaq, iyi, qəşşəyə zərbə Kənandan gəldi, Fərux yerində və Fərux mükəmməl oynadı burada. Mükəmməl bir seyf. Neymət başlayacaq gün zərbəsin. Kim var burada? Heç kim yoxdur. Top. Adil. Bələ, keçən Coritiba'nın oyunda ki, qəhrəmanlardan biri. Adil, çıb top vurmuşdu oyunda. Komanda 5-4 hesab edən bir qalib gəldi. Amma bu günləri rəqib Əmircandır, fərqli bir görünüş var, fərqli bir komanda var ləbii ki, meydançıda. Əmircan komandasının bir xüsusiyyəti var, istənilən rəqibdən oynaya bilir, istənilən rəqibdən oynaya bilir. Cəlal, solcuna, bəli, Ələddin meydançıya daxil olub, Cəlalın Ələddin meydançıya daxil olub, 2 nəfərə. Kənan mərkəzdən gedir, komanda yolaşına tapdı da, iyi, Cəlal. Oynamaq lazımdır, oyundur. Cəlal başlayır autu. Arxaya Hüseyin, sol cinaha Həsən. Əmizan komandası əlbəttə ki, belə deyək, ilk oyunlarından heç kim gözləmirdi ki, belə yer tuta, birinci yer çıxar. İyi, şişəy zərbə, Fərux yerində. Fərux yerində heç kim gözləmirdi belə bir, belə deyək, sıraışı, Əmizan komandasından Komanda oynaya təcrübə yığdı və gücləndi. Mən deyərdim, turnirdə oynaya gücləndi.
Ola bilsin ki ilk oyunlarından biraz İngilvari mandraj vardı komanda. İlk dəfə idi ki çempionatlar görürdü və ona görə tam özünü göstərə bilmirdi. Ümumiyyətcə geniş meydançaya çıxandan sonra Əmircan komandası tamamilə başqa bir futbol göstərir. Yəni belə qalib futbol göstərir belə. Hələ ki son neçə oyundur ki komanda ümumiyyətcə məğlubiyyət dadmır. Həsən gedir özü. Dərbəsi yaxşı Həsən. Bəli, Həsən ağanın dərbəsin. Həsən blokladı. Namik. Komanda yolaşdan axtarır biri. Səhv bir pas. Rəddin. Bəli, Əmircan komandası hücuma keçir və iyi. Ay ay ay, Kənan özü təhbədə idi, yox. Top çıxdı da, sən də top çıxdı. Namik autu başlayacaq. Həsən ağa. Sağcan gelir özü. Pasib elədi. Bəli, Hüseyin burada 5-ci nöqtəsi ilə topu dəv elədi. İyi. Oy, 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 oy. Az qala hesab bərabərləşəcəkdi. Oyunda təxminən 11-ci dəqiqəyə gedir hesab. 1-0-dır Əmircan komandası xeyrinə. Nemətin qolundan sonra Əmircan uşaqları öndədir. Cəlal mərkəzlə özü. Baxır. Sol cinahda Rəddin var, amma top ona çatmadı. Rəddin. Yaxşı oynadı müdafiədə. Lyon, Şirlər. Şirlər nəsə elə ki bu oyunu alınmır, nəsə qol vura bilmirlər. Şirlər nəsə bugünlər elə bir ki biraz tısıf, bəli. Qəşşəy Əmiri gedir mərkəzə, gecəliyi birinin ikisini pasını verdi. Həsən ağa özü, baş qapıdır. Qol, bəli, qol. Mükəmməl bir qol, bəli. Miridən gəldi, bəli. Güclü, mükəmməl bir kombinasiyonu. Mükəmməl bir qol gəldi. Miri, bəli, mükəmməl. Mükəmməl bir qol, qəşəy bir kombinasiyaydı. 1-1 olur hesab, bəli, 1-1 olur. Şirlər hesabı bərabərləşdirdilər, bəli. Şirlər bərabərləşdirdilər hesabı, Əmircan komandası. Görək, cavabı nə olacaq, bəli. Miri bugünləri mükəmməl oynayır, gördüyünüz kimi. Həm müdafiədə də öz komanda yoldaşların siğortalıyır. Miri, dalini bir zərbə. Hüseyin topladı, yavaş yavaş gelir. Tələsmir heç ara pas keçmədi. Adil Hüceyə oxunur paslar deyəsən. Taktikası, rəqibin taktikası oxunur deyəsən. Hüceyə yavaş yavaş. Qəşəb edəm ana bir pas. Oy, oy, oy. Fərrux vaxtında qapını tərk elədi. Hələdin. Sol cinahın gedir. Top yox, çıxmıyor. Oynamaq lazımdır. Nazim yerində. Hələtdir. 11 nömrəli oyuncu adı yadından çıxıb. Kənan. Adı nə idi? Əlamət? Əlamət. Əlamət, ha, söv, Əlamət. Bəli, Əlamət, bəli, mükəmməl bir. Topdur. Səhv bir pas, bəli. Rəddin hakimlə oyunçunu səhv saldı. Namik qabağında Rəddin var. Özü gedir. Mərkədə doğru. Şığıyır. Baxır, kim var yaxında. Bəli, Əlamət burada. Yenə oyunçudur. Meydançıya daxil olub. İyi. Şişəyə bir zərbə yox. Qabağını blokladılar. Barba gedir, bəli. Namik, arxaya, Adil. Oyunda təxminən 14-cü dəqiqə gedir. Hesab 1-1-dir. Fərox. Miri. Top. Prefat oldu Kənan burada. Yaxşı oynadı Madis. Miri. Mərkəzə. Bəli. İştirak var idi. 3 yazdı bu arada, 3'dü. İstiyorsan hörmət elə yazmasın.
Və Namik topun arxasında da yəqin ki birbaşa qapıya vuracaq. Və Stenkanı qurdular. Kim var burada? Adil. Yox. Yaxşı müdafiə olunur. İnamlı Əmircan komandası. Miri. Mirinin zərbəsi göylərə getdi. Hüseyin yavaş yavaş gedir öz üçün sağ cinahla. Hələdin. Topu tədi. Miri. İki tərəfdə yaman tez-tez topu tədir. Gördüyünüz kimi kombinasiya görmək istəyirik. Kombinasiyon onu görmək istəyirik. Kənan. Yorulmaq bilməyən enerjidir Kənan. Topu tədi. Namik. Üçün ikiyə. Bir zərbəsi yox. Qapıya düşmədi zərbəsi. Ələmət. Bəli. Ələmət. Namik başlayacaq. Ələmət. Özü. İyi. Arxıya. Adillə. Miri. Miri. Sağ cinah. Ələmət. Özü. Oy, oy, oy. Gol. Avtogol. Bəli. Avtogol. Hüseyin avtogol. Avtogol oldu. Eləmi? Bəli. Hüseyin avtogol oldu. 2-1 olur hesab. Bəli. Avtogoldan sonra. Avtogol, Hüseyin avtogoldan sonra hesab 2-1 olur. Şirlər önə keçir. Bəli, Şirlər komandası. Lyon, Bakı. Deyə belə deyək. Fərux yerində bəli. Lyon komandası konkret olaraq Coritiba udandan sonra ancaq birinciliyi oynayır. Bəli, yəni ikinci, üçüncü yer deyir bizlik deyil. Biz ancaq birinciyə. Adil özü. Adil. Oy, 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 boş qapıya vuramadı. Adil. Arxıya, Namiklə, Namik gedir. Birini gördü, qəşəs deyək apaz. Qabanda Aqil yox. Miri, Fəruxla. Həsən. Geçəmədi. Oyna, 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 oyna. Avantaj idi, oyna, oyna, oyna. Yox, səhv bir pas. Bəli, gənc kadro, Ələmət. Ələmət, gənc kadro. Miri, Ələmətlə oynadı, Ələmət özü gedəcək. Texnik hərəkətlər, pas. Yox. Out şirlərindir, bəli, out şirlərindir. Şirlər hücum qurmaq istəyir, görək. Fərox. Sol cinaha, Miri. Pressing var. Top sizdədir, oyna. Həsən ağa topu qəbul edir, qəşək. İyi. Eşim yoxdur köməyində və Ələmət. Ələmət özü. Basını verdi. Yox, bas keçmədi. Ələddin kontratak olacaq burada. Yox. Namik, Namik birinci topda. Sazın ha. Adil. Oy, oy, oy. Nəyi vura bilmədi, nəyi vura bilmədi. İsmailov, Həsən ağa, bəli, Həsən ağa. Həsən ağa maşına buraxmayacaqlar, taksiyə buraxmayacaqlar. Piyada gedəcək və 100%. Piyada gedəcək və 100% bundan sonra. Aqil. Qəşəb bir pas yox burada Fərruh, birinci olacaq. Mükəmməl də oynadı. Adil. Qəşəb bir pas. Həsən ağa. Qol vurmaq lazım Həsən ağa, əlbəttə ki, günahları yumaq üçün. Ələmət, Ələmət özü gedir. Qəşəb, pas, iyi. Bəli, mükəmməl oynayır Ələmət, xoşum gəldi bu oyuncudan. Texnicki, mexnicki hərəkətlər yaxşı edir, iyi. Qəşəb, pas. Oy, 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 Nazim yerində idi, qəşəb oynadı. Nazim mükəmməl oynayır bu günləri, Nazim qapçı, mükəmməldir qapıda. Həqiqətən də əla sevdilərin yadda qalıb bu günlərə Cəlal. Qəşəng texnik hərəkət. Ayağa oyun var idi. Follar 3-1. Aqil. İyi. Oy, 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 oy. Mükəmməl aydı bura Fərruh. Canavar. Bəli. Talçok var, Talçok var. Talçok, bəli.
4-1. Diqqətli olun. Biri gedir, biri özü. Sol cinahla bəli. Komanda yolaşdan axtarı Gökün var yaxında. Mərkəzdə Əsən oynadı arxıya. Namik komandanın kapitanı deyək. Bəlkə komanda 2 kapitan var bildiyiniz kimi. Şirlər də həm Kamrandır, həm Namikdir. Əsən ağa qaşa topu qəbul edir. Ay ay ay, mükəmməl. Düşünülmüşdü amma realiz olunmadı. Nəsə Mirzan komandasını damar tutdu. Damar tutdu. Kənan sol cinahla bəli irəliyir, baxır kim var. Şəvin pas idi amma Ağeli topu saxlaya bilmədi. Yoxsa birbaşa oradan qapıya. Timeout kim götürdü timeoutu? Sarılar. Ha, Lyon. Qırmızılar. Və Lyon komandası Şirlər timeout götürdü. Və nəsə ürək sözlərini deyir Kamran Hamıya. Yaxın olun. Yer yaxın olun, diqqətli olun. Bəli, 2-1 hesab. Çox yaxın hesabdır, mən deyərdim. Komandaların oyunu da bərabərdir. Və hesab da demək olar ki, bərabərdir. Cəmi bir top fərqi var oyunda. Bir izlə top. Və bir dəqiqə timeout bitdi. Komandalar. Bu niyə qaranlıq düşdü burada? Timeout bitdi. Timeout bitdi uşaqlar. Başlayaq. Bəxtiyyat, timeout'un dəqiqəsi var, bir dəqiqə. Onu elə bir ki, oyuna əlavə edirsən, bir dəqiqə əlavə edirsən. Yox, elə burada da əlavə edə bilərsən. Hədə elə bir ki, əlavə dəqiqə kimi də, bir dəqiqə kimi onu kompensasiya edirsən. İki dəqiqə, problem yox. O elə bir ki, birinci taymda 2 dəqiqə, ikinci taymda 2 dəqiqə. Problem deyil o, yəni problem deyil. Agil. Kanan, özü. Agil. Cəlal. Sərbəst faldır. Sərbəst. Ha, sərbəst də yazılmır. Miri. Cəlal. Oy, xaroş, mükəmməl oynadı bu Fərrux Ergün. Top dirildi, Kənan. Kənan. Oy, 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 təhlükəli idi həqiqətən. Fərrux başlayacaq. Əlamət.
altdan başlayacaq Şirlə görə 2-1 də hesab hələ ki. Səhv bir pas. Nemət. Nemət özü gedir, özü. Qabağında 2 nəfər var. İyi. Fərux yaxşı oynadı burada. Mükəmməl bir save. Yəcün. Kontratak ola bilər. Yox, 3 nəfər var. Qaşıya solcuna. Ələmət özü. İyi, gedir də. Oy, xaroş. Oy, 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 oy. Nəyi vura bilmədi? Nəyi vura bilmədi elə gün? Nəyi vura bilmədi? Bəxti gətirmədi elə günün. Cəlal. Nemət. Nemət özü. Pas keçmədi, Adil. Bir gün altdan başlayacaq. Şirlər belə 3-cü qol vurmaq istəyir. 2-ci taymını lap inamlı bitirmək istəyirlər. İyi, Adil. Ay, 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 ay. Mükəmməl bir pas idi. Agil. Agil gedir özü. Pasını verdi. Cəlal. Top çıxdı belə. Miri. Fərrox. Top dirildi. Agil, mərkəzə Cəlalan. Cəlal özü yox. Agil, Agil, Agil. İyi. Pasını verdi Cəlal. Kənan. Top dirildi. Gün, iki nəfərdilər. Gün gedir özü. İyi. Yox, keçə bilmədi. Həsən ağa. Mərkəzə Adil. Bəli, birinci time bitdi. Bir dəqiqə fasilədən sonra yenə birlikdəyik. Like verin, paylaşın. Abunə olun. Kanalı dəyişməyin. Bura maraqlıdır. Bura dostluq liqasıdır çünki. Ah, hələ bilinmir. Ah, hələ bilinmir. Bəli, hörmətli izləyəcək kanalımıza abunə şəhər. Birazdan da maraqlı qarşılırmanın ikinci hissəsi başlayacaq. Birinci hissədən sonra Şirlər, Lyon komandası. Lyon Bakı komandası 2-1 hesabı ilə öndədir. 2-1 hesabı ilə öndədir. Kim yoxdur ki? Fit verildi, bəli. Adil özü, sağcan gedəcək özü. Arxaya Namik, nə Namik? Bəli, birinci hissədən sonra görə ikinci hissədə temp dəyişəcəkmi, yoxsa yox? Ha? Orada heç bir böyük inspektor yoxdur. Follara əslə qalsa özümü saymalıyıq burada. Böyük inspektor yoxdur ona görə, toydadır. 5-2. Foldu, Bəxtiyar. Fold deyil, okey. Dəmə, çevirmə, çevirmə, fold deyil, fold deyil, fold deyil. Çamar, sən Familya İbrahimovicdir. Familya İbrahimovic, bilmirdim abi. Çin. Bəli, Çamar Familya İbrahimovicdir. O ikinci top, deyə o bo, boş top. Ələmət özü, Namik. Qaşşay oynadı burada. Hə, topu deyiş, topu deyiş. Topu deyiş, deyə topu deyə obisini götür. O bir topu götür. O boşdur. Ələmət arxıya. Miri. Özü gedir. Ya mərkəzə doğru gedir. Çıxıldı. Qavana peş. Üçün bilə çıxıla bəri. Agil. Agil. Agil özü. İyi. Basını verdi Hüseyin. İyi. Gol bəri. Gol. Mükəmməl oynadı. Agil yerində bəri. Agil mükəmməl oynadı. Hesabı bərabərləşdir. 2-2. Bərabər oldu. 2-2 hesab. Hesab bərabərləşdi. 2-2. Bəli, Şirlər 2. Əmircan uşaqları 2. Ələmət. Səhv bir pas. Kənan sağcanta gedəcək özü. Baxır, qabağında 3 nəfər birdən var. Kənan. Agil. Bir daha Kənan. Top keçmədi. Bəli, hücumdadır Kamran. Gördüyünüz kimi canavar bir hücumcudur o Kamran. Bildiyiniz vəhşi. Yəni Taranlı tip bir hücumçudur, dağcı qüvvə. Kənan. Kənan gedir özü. Basını verdi Cəlal. Qəşəb bir pas. İyi. Oy, xaroş. Mükəmməl bir kombinasiya idi.
küncdən zərbə olacaq. Kənan başlayır belə. Nazim belə, mükəmməl. Nazim bugün oyun oynayır, həqiqətən də iki top. Bozduqdur onlara, onsuz da hər bir qafçı oyunda bıraxır. Mini də var ki, iki top eşinədir qafçı üçün. Cəmal 5-6-sını bıraxır belə. İyi, Nemət. Geçən məlim elini. İki nəfər birdən akrobat edir belə. Bağlayır sırazıcı, momentanlə. Bloklayır, Agil. Hüseyin, belə. Hüseyin, belə. Çimif tərlə, çimif də belə. Futbolkasına hiss olunur şu. Hüseyin, tərlə, çimif belə. Kəmən getdi, yox. Oynamaq lazımdır. Belə. Belə, əsas nəyəsə. Əsas belə, cismi var idi o da ki, zədələndi belə. Yaxşıyam deyə sol tərəf iddiyəsin, soldadır. Sağ jivoydu, sol tərəf deyir. Yaxşı şeydir, biraz zədələndi. O da düzələcək. Agil. Bəli, Zamin getdi, Zamin. Hüseyin. Dualini bir pas, kimə? İşim yoxdur burada. Əlamət. Arxaya, Miri. Əlamət. Əlamət gedir özü sürət yığır. Məkəz doğru. İyi qaba. Ay, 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 ay. Nazim yaxşı oynadı burada. Bravo, Nazim. Cəlal. Adil yaxşı oynadı. Qəşək. Sozuna. Əlamət. Əlamət gedir. Oy, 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 oy. Qəşək, mükəmməl oynayır. Əlamət bu günləri performansı yüksəkdir. Rəddin. Hüseyin. Sadıcınaha. Cəlal. Arxayın oynadı, bəli. Hüseyin bugün stopper oynayır. Komandan kapitanı. Top keçmədi, Adil. Həsən ağa. Özü gedir. Pasını verdi, Kamran. İyi. İyi. Nə oldu? Yox. İyi deyə qaldıq, bəli, iyi deyə qaldıq. Vələddin, bəli, mükəmməl. Rançılı Süleymanov Vələddin. Yer arada hesaba sox, tərəflə geçsin. Gördün, hamı başı qarışıb, bəli. Arada bir oyuncunu tap, tərəflə geçsin. Adil. Oy, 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 az qala burada. Əlamət. Həsən ağa. Oy, oy, oy. Mükəmməl bir qol. Bəli. Boş qapıların kralı. Kamran, bəli. İbrahimovic, Kamran. Bəli, İbrahimovic, Kamran. Boş qapıların kralı. Mükəmməl bir qol. 3-2 olur hesab, 3-2. Bəli, Bombardi Kamran qolunu vurdu. Hüseyin. Əlamət, yaxşı oynadı burada, Kamran. Əxsəh, bir pas. Hüseyin, Cəlalan, Yaşar Kənan. Bələmizan komandası, mükəmməl oynayır. Bugün iyi təbədə idi, bəli, iyi. Oy, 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 bəli, bu odur. Bu odur, bəli, bu odur. Kamran İbrahimovic, bəli, dubl elədi. Meydançıya ikinci isə daxil oldu və dubl elədi. Bravo, bravo, Kamran. Hiss olunur ki, möhtəşəm keçmişin olub, bəli, möhtəşəm keçmişin olub. Profesional futbolist olmuşsan. Çox deyirdi Kamran ki, mən rəsmi oyunlarda qovura bilmirəm nəyəsə. Tilsimi qıra bilmirəm.
yoldaşlıq oyunlarına bir 10 dənə top vururam, amma nəsə belə rəsmi oyunlarına qovuram ilə budur. Gəldi Davadal. 4-2 idi hesabı və girən kimi. İyi, Nemət. Pası verdi Rəddin. Qəşşəb bir zərbə. Oy, xaroş. Mükəmməl bir zərbə gəldi bu gənc kadro. Bəli, gənc kadro Rəddin. Mükəmməl bir zərbə idi. 9-luğa girdi top. Ələmət. Mərkəzdə. Bəli, Talçok. Sarı kart Hüseyin'in. Sakit, sakit, sakit. Beş, sakit, sakit şu an. Ne oldu ki? Ne oldu ki burada? Ve sarı kart Hüseyin'e verildi. 8-ci dəqiqədə, təxminən 8-ci dəqiqədə sarı kart. Kamran topa çatamadı deyilər, biraz boyun balacadır. Biraz boyun çıxsın, sonra elə pasları verərsən. İyi, Nemət, təbədəkdi. Ay, ay, ay. Nemət. Hələdin. İyi. Yox, xalınmadı. Adil. Bəli, Həsən meydan çeyə daxil oldu. Hüseyin Yaman tərliyib, bəli. Çimib, çimib, tərəmib, çimib. Rəsmən tərdə çimib. Hüseyin bəli, mükəmməl oynayır. Bugün həqiqətən super. Çatdırır, napriceniya zat. Kənan topçudur. Bəli, Adil başlayır. Auto. Fərrox. Ələmət. Şey. Həlaçı. Alqışlar. Adil. Oy, oy, oy. Nəyi vurmalı? Vurmaq lazım idi. Kamran vurmaq lazım idi. Xetrik eləmək lazım. Ələmət. Texnik hərəkətlər. Özü. Kənan. Basını verdi. Neymət. Kənan. Mərkəzdə. Özü gedir. Bir, birini, ikisini. İyi. Nəsə olacaq burada? Yox. Zərbəsi alınmadı. Bir yaxşı oynadı burada. Kənan. İyi. Şey Fərru. Həla bir seyf. Hüseyin. Oy, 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 oy. Bəli, Hüseyin bugünləri möhtəşəmdir. Bu kapitan, bəli, bugünləri möhtəşəm oynuyor. Hə, 6-cı olsa hə. Nazim. Hüseyinlə. Oturur daha deyil. Hasan ağa. İyi. Oy, oy, oy. Mükəmməl Nazim, mükəmməl. Bravo, alqışlar. Bəli, həqiqətən də Nazim bugünləri həmişə kimi, əcdaha kimi oynayır. Əcdaha kimi qapısıdır. Fərrox. Bəşir, bəli, şir. Əsl şir də var, Bəşir. O turnir başlayan kimi 18 dənə top köpüldü, atı dedik ki, bombardir olacaq. Sonra nəsə fısı yatdı, bəli. Sonra fısı yatdı, bəli. Sonra qollar gəlmədi ilə çox. Arada bir belə qollar gəlir Bəşirdən bizi gördük. Amma başlayanlar belə göpa göpa idi. Bu göpa göpa idi. Soldan hamını dağıdırdı. O şey kimi də gülalı kimi. Gülalı da elə idi. Startda bir 20 dənə. 20 dənə top qoydu qapıya. Soldan hamını şoka saldı. Güppa güppa uzaqdan, yaxından.
sonra hocaya davamı gelmedi. Bəşir, Kamranla top saxlaya bilmədi Kamran. Oyunda təxminən 38 dəqiqədir. Hesab 4-2-dir hələ. Çin, mərkəzə. Kanan, texnik hərəkətlər iyi. Hələdin. Bəşir düşünülmüşdü. Ama Mimo var oldu. Oy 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 az qalafda qol olacaq Nimətdən. Bəxti gətdi komandanın. Qıl payı bəli qıl payı. Bəşir. Oy, xaroş, xaroş Nazim. Kim? Qara şortik. Ha, adi. Nə turnir? İ. Oy, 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 oy. Adı nədir? Vatandaş çempionatı. Maşallah. Oy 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 oy. Bəşir. Sen mərkəzə yox. Aqillə. Aqil özü. Gedir iyi. Basını verdi. Qəşəng bir pas dövür vurmaq lazımdır. Oy oy oy. Mükəmməl belə. Həmizan komandası burada kombinasiyalar qurur ama hələ ki gol yok. Fərux yerində belə. Fərux yerində. Nə oldu? Nə baş verdi? Nə baş verdi? Fol. Bəxtiyar nə oldu başına? Heç nə yoxdur. Fuallar 5-1'dir, 5-1. 5'ti, 5'ti. Bayağıdan değil de 5'ti. Oy, xaroş Nazim yerinde. Ha? Her ne o? Ha? Ha. Adil. İyi, Adil. Hasan Ağa. Kamran, Rəqibovic, Bəşirin zərbəsi, ay, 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 top qapıya getmək istəmir. Bəşir çoxdandır, qolları vurmur bəli, nə vaxtdandır. Avtomat işləmir bəli. Pastanı bu şey geri oynamaq lazımdır. Bəli, yavaş yavaş, tələsmir bəli, Şirlər tələsmir, hesabda öndədir ki top, bəli, məncə təcrübəli komandadır. İyi, qəşək, qəşək, mükəmməl idi. Əl oynadı Kanan və Kanan özü gedəcək. Özü də gedir, pasını verdi. Rəqiblə Stenko oynadı. Out.
anlaşmamazlık oldu. Agil ile Kaan arasında anlaşmamazlık oldu. Bakı yeri bəs dolar Əmircanda qalır desən. Əksəriyyət Əmircanda qalır. Lyon Bakı. Amma sarılar sırf Əmircandır. Kənan. Pressing var, bəyə pressing var. Nazim hocam mecbur etsin. Ve tələsir, tənsil Əmircan uşaqları elbette ki hesabda gerdədirlər. Xal almaq lazımdır. 4-2, 2 top gerdədirlər. Ələddin, geçə bir pas yönə. İyi. Top çıxdı. Adil. Bəli, iki komanda ikisi de yorulub hiss olunur. Nəfəsləri bəli. Çıxmır ki. Ələddin. Sazcan Həsən. Mərkəzə Aqil. Qəşə Aqil. Gələcək özü basını verdi. Yiyisin. Oy xaroş. Fəruq yerində. Fəruq mükəmməl oynadı burada. Mükəmməl bir seyf. Aqil. Fəruq yerində. Fəruq həmşək kimi yerində. Yenə komandasını tutardı. Həsən. Qapıya düşmədi bəli. Həsənin zərbəsi. Bəşir. Bəşir gedir. Vura bilər, pasını verdi. Ay, ay, ay. Kamran yenə buksavatdadı. Kamran yenə buksavatdadı. Bəli, burada. Cəlav. Top, bəş. Biri. Həsən. Özü gedir. Fəruq. İyi. Oy, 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 oy. Hokka veriyor İbrahimovic bugünləri. Hokka veriyorsun, hokka veriyorsun İbrahimovic. Onun bitməyə təxminən 5 dəqiqə maksimum vaxt qalaya qalmaz. İyi, Adil. Oy, Fəruq. Bəli, yaxşı oynayırlar. Müdafiəçilər qoymur. Səfir pası, Kamran. Özü. Oy, oy, oy. Küncdən zərbə olacaq. Bəşir özü getdi. Qlavoy başlayacaq. Adil. Yox. Göylərə, göylərə. Göylərə kisətkanı yox. Adil dedim, yaxşıdır, keyfiyyətlidir. Sağa gedir. Qəşəb bir pas. İyi. Oy xaroş. Fəruq mükəmməl. Mükəmməl bir piruet. Piruet gəldi. Fəruqdan. Adil. Sol cinaha. Mirini gördü. Miri özü gedir. Bəşir. Bəşir. Cəlav. Sağa gedir, gedir özü mərkəzə çıxışdı. Ay xaroş. Qəşəng zərbə idi amma qapıdan kənara getdi. Həsən. Tələsmir, komanda şişirlər, tələsmir. Hesabda öndədirlər, bəli 2 top öndədirlər. 4-2 hesab. Fəruq. Kamran, topu qəbul edir, yox qəbul edəmədi. Bəşir. İyi. Oy, ay, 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 ay. Vura bilmədi.
Vura bilmədi, nəyi vura bilmədi? Nazim həmişə kimi rəqibləri qorxuzur verir. Bəli, bu günləri 30 dərəcə isti var. 30 dərəcə isti var. Fərrux. Fərrux. Ay, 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 ay. Fərrux. Karate fənlərindən. Bəli, bir iki dənəsini nümayiş etdirdi bizə boksdan, karatedən, bəli, kiyamiya hərəkətlərdən topağa çıxardır. Fikir verdim bir yaxına. Bir əllə, iki əllə. Oy, xaroş. A, nəyə çıxardır, bu uşağın ağır. A, bu uşağın reaksiyası süperdir. İyi. Ha, nə olur? Ha. Xayıftasan, əsən. Ola bilər, deyirəm. Həsən ağa. İyi. Eləmət, pasını verdi. Vay, hat-trick eləyəcəkdi. Hat-trick eləyəcəkdi Kamran. İyi. Yox. İyi. Oy, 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 oy. Həladdin. Sürət yığır, özü. Zərbəsi alınmadı. Arxaya, Həsən. İyi, Cəlal. Yaxşı düşünülmüşdü amma. Top qapıdan yan keçir. Küzdələr bu olacaq. İşimiz ağırdı eləş bizim. İşimiz ağırdı. Böyle ihtiyac yok. İşimiz ağırdı. Həladdin. İyi. Agil. Pasını verdi. Kontradaka. Üçün biraz çıxılır. Kontradaka. Elini iyi. Ay, ay, ay. Ay, Həsən. Həsən. Bəli. Oyunda bitti. Oyunda bitti. Təbrik edirik. Təbrik edirik. Lyon komandası bu qələbə ilə onun rəqibi Əmircan komandasına uğurlar arzulayırıq. İki komanda ilə təşəkkürümü bildirmək istəyirəm onun oyuna görə. Mükəmməl oyun oldu, həqiqətən də performansı yüksək. Layiqli, layiqli rəqiblər dibinə. Maladis, maladis, bravo, bravissimo. Like verin, paylaşın, abunə olun. Uğurlarımıza gələn görüşlərdə. Sağ olun, sağlıqla qalın.